Rəcəb ayının əvvəl cümə axşamısı o günə deyilir Leylətür Rəğaib. Leylətür Rəğaib yəni o gecədir ki, insan istədiklərinə çatır. Mənasını belə deyək. Leylətür Rəğaib yəni o gecə ki, insan istədiklərinin hamısına çatır. Peyğəmbər buyurur, elə ki insan dünyasını dəyişdi, apardılar, qoydular qəbrə, bir nurani vücud gəlir bunun yanına. Bu ona deyir, sən kimsən? Deyir ki, necə? Deyir, mən indiyəcən sən kimin gözəl görməmişəm, sən kimin xoş iyi görməmişəm, sən kimin xoş söhbət görməmişəm, sən hardan gəlibsən? Deyir, yadında olsa filan ildə, filan ayda, Rəcəb ayında, Rəğaib gecəsində bir dənə namaz qıldın, mən o namazam göndəriblər, qiyamətəcən sənin yanında qalacağam, qorxmayacaqsan.